Salam. Bugün biz məktəbə hazırlıq yaşlı uşaqların ümumi inkişafında kiçik motorikanın inkişafının əhəmiyyəti haqqında danışacağıq və praktik nümunələri göstərib izah edəcəyik. Kiçik motorikanın inkişafı məktəbə gedən zaman uşaqlardan tələb olunan keyfiyyətlərə, barmaq hərəkətlərinin koordinasiyasının formalaşmasına, nitqin inkişafına, oturaqlığa, yaradıcı qabiliyyətlərin, psixik proseslərin inkişafına əhəmiyyətli dərəcədə təsir edir. İlk baxışdan asan görünən oyun tapşırıqlar praktik və hiss edəcəyiniz qədər kömək edir. Əvvəlcə oyun tapşırıqlarına, verilən tələblərə nəzər salaq. Tapşırıqlar rəngarəng və uşaq üçün maraqlı olmalı, uşağın imkanı və hazırlıq səviyyəsini nəzərə almalıdır. Mehriban, şən şəraitdə keçirilməlidir. Böyüklər uşağın uğurlarını dəyərləndirməli və onları daha mürəkkəb tapşırıqlara sövq etməlidir. Böyüklər oyun tapşırığını ağır öhdəlik kimi yanaşmamalı və qətiyyən cəza metodu kimi istifadə etməməlidir. Kiçik motorikanın inkişafı üçün istifadə edilən tapşırıqlar nəticə etibarilə yazıya hazırlıq kimi də qiymətləndirilir. Məktəbə hazırlıq dövründə məşq edilən kiçik motorika hərəkətləri yazı yazan zamanda istifadə edilir. Gəlin, bunlardan bir neçəsi ilə tanış olaq. Birinci oyun, dost oyunu. Əsas məqsəd əl və barmaqların koordinasiyasının inkişafı, oturaqlıq, əşyalarla işə hazırlıq. Resursumuz əlimizdir. Necə oynayırıq? Hər iki ələ fərqli-fərqli tapşırıqlar veririk və onu yerinə yetirməyə çalışırıq. Yerinə yetirdikcə tapşırığı gəlizləşdiririk. Əlimizi birini bağlayırıq, birini açırıq, birini bağlayırıq, birini açırıq, birini açırıq. Birini açırıq. Mən bundan salam verirəm. Mən bundan salam verirəm. İndi tez-tez eləyim. Tez-tez eləyim. İkinci oyunumuz makkar və paltar sancağı, şpilka. Məqsəd diqqətin barmaqların koordinasiyasının inkişafıdır. Resurs makkarla götürmək üçün rəngli qotazlar və düymələr. İkinci variantda isə biz paltar sancağını, şpilkanın üzərinə cüt şəkillər və ya rəqəm yapışdırırıq. Necə oynayırıq? Əgər nakkaşdan istifadə ediriksə, düz qabın və ya kağızın üzərinə naxış kimi düzürük. Əgər şpilkadan istifadə ediriksə, şpilkanın yerini tapıb sancırıq. Üçüncü oyun, iplə iş. Məqsəd, diqqətin, barmaqların koordinasiyasının inkişafı, sağ-sol anlayışının inkişafı. Resursumuz rəngli iplər və oyuncaqlar. Necə oynayırıq? İpləri birləşdiririk. İpləri dəlikdən keçirməyi öyrəndik. Dördüncü oyunumuz yenə sancaq və ipləyiş olacaqdır. Məqsədimiz yaddaşın, nitqin, diqqətin, barmaqların koordinasiyasının inkişafı, kağız üzərində məkan anlayışının inkişafıdır. Resursumuz rəngli iplər, sancaqlar və ya ştriklənmiş dəliklər olan karton şəkilli albomlar ola bilər. Necə oynayırıq? İpləri dəlikdən ardıcıl keçirik və ya sancaqlarla dəliklərə sancırıq və alınan əşyaların adını, harda yerləşməsi haqqında da müzakirə apara bilirik. Beşinci oyunumuz. Bu, qayçı ilə işdir. Məqsəd. Barmaqların koordinasiyasının inkişafı, qələm tutmaq bacarıqlarının formalaşdırılmasına hazırlıq. Resursumuz karton, fərqli materiallar, kağız ola bilər. Necə oynayırıq? Əvvəlcə təhlükəsizlik qaydaları. Qaycının ucunu irəliyə tut, yuxarı tutma. İstifadə etməyəndə qayçının ağzını həmişə bağlı saxla. Qayçı ilə işləyəndə sol əlin ilə kağızı tut və idarə et. Qayçının stolun mərkəzinə qoy. Qayçını başqasına bağlı şəkildə ucundan tutaraq ver. Sonra isə qayçını tutmaq bacarıqları öyrədilir və ya xatırladılır. Qayçı ilə işdə uşaqların yadında barmağını düzgün saxlamaq qalsın deyə siz uşağın baş barmağına smaylik çəkə bilərsiniz və ya yapışqan yapışdıra bilərsiniz. Amma fikir verin ki, istifadə etdiyiniz əşya uşağın sağlamlığına təhlükə yaratmamalıdır. Aç. Afərin, dostluğu da görürsən.
6. Karandaşla iş. Məqsəd barmaqların koordinasiyasının inkişafı, qələm tutmaq bacarıqlarının formalaşdırılması, yazıya hazırlıq. Resursumuz karandaş, salfet və ya qutaz, bir də rəngləmək üçün kağız. Necə oynayırıq? Biz sehirli köməkçilərimizi çağırırıq və şəklimizi rəngləyirik. Mən bezəyəcəyəm. Axırıncı tapşırıqımız qələm tutmaq texnikalarını öyrənməkdir. Əvvəlcə kiçik motorikaya aid müxtəlif tapşırıqlar yerinə yetirməliyik. Sonra karandaşla başlamalıyıq. Karandaş qısa olmalıdır. Uşaqda pozitiv əhval-ruhiyyə yaratmalıyıq və müxtəlif materiallarla istifadə etməliyik. Tut, çevir. Aferin! Kiçik motorikaya aid tapşırıqlar bu qədər. Sağ olun.